Birinci vacib hadisə İran İslam inqilabı ilə bağlıdır. Bu inqilab çox şeyi dəyişdi bizim bölgədə. Adətən mən dediyim kimi İranın məşrəzi hökuməti daima həm Moskvanın, həm Qərbinin dəstəyini alırdı. Amma bu dəfə bu inqilab naxışında İran və SSR arasında münasibətlər xeyli soyuqlaşdı. Mən bir böhrandan keçdi. Ancaq buna baxmayaraq münasibətləri qoruyub saxlamaq mümkün oldu. Amma İranla Qərb arasında münasibətlər demək olar ki, tamamilə pozuldu. Qərbin aparıcı lideri Obush İran tərəfindən bir nömrəli düşman kimi elan olundu və Qərbin bir çox başqa dövlətlərlə də İranın münasibətləri çox kəskin xarakter aldı. Yalnız bir sıra Avropa ölkələri İranla tijari əlaqələr saxlamağa cəhd edirdilər, ancaq ondan sonra İranə qarşı sanksiyalar tətbiq olunanda bu münasibətlərdə demək olar ki, deqradasiya uğramışdı. Ümumiyyətlə İran Qafqaz dünyasının bir çox vacib ölkələrilə və eyni zamanda Ərəb dünyası ilə düşmənçilik mövqeyi artıq formalaşdıqdan sonra iki digər vacib amil də öz rolunu oynamağa başladı. İranın nüvə proqramı və İsrail dövlətinin ümmetlə dünya xəritəsindən silinmə strategiyası da bu məsələni pik nöqtəsinə gətirdi. Artıq qərbdə İranın qarşısı çox ciddi koalisalar formalaşmağa başladı. Bəzi dövlətlər hesab edirlər ki, İranı zəiflətmək lazımdır. Bəzi ölkələr hesab edirlər ki, İranda rejim dəyişməlidir. Ancaq İranın qarşısı ən sərt mövqeyi tutan ölkələrsa hesab edirdilər ki, bu dövlət dağılmalıdır, parçalanmalıdır. Və bu mənada onların diqqəti yönəlmişdi İranın ən zəif yerinə. İranın arasında mövcud olan çoxlu sayda milli azadlıq hərəkətlərinə. Biz bu vaxt da sizinlə danışmışdıq, İranın daxilində öz müstəqilliyi uğrunda silahlı mübarizə aparırlar. Həm bəluclular, həm iqurdlar, həm ərəblər və dünyanın diqqət mərkəzinə gələn vacib məsələ də məskənində Azərbaycanla bağlı oldu. Ona görə ki, Gənbi Azərbaycan İranın ən böyük etnik qrupudur. Onun ən böyük təsiri var və bu cüran proseslərdə də Əm Hümrulu məhz canlı Azərbaycan oynaya bilərdi. Ona görə də artıq bu problemə yenidən dünyanın geosiyasətində çox vacib amil kimi baxmağa başladılar. İran İslam inqilabının təsirini biz gördük. Amma ikinci vacib hadisə də baş verdi. 20-ci əsrin axırlarında Sovetlər İttifaqının dağılması nəkəsində Şimal Azərbaycan öz müstəqilliyini əldə etdi və müstəqil güclü dövlət qurmağa başladı bu regionda güclərin balansına çox ciddi təsir etdi